Bu ilin sonuna kimi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında ilk dayanıqlı və operativ sosial təminat mərkəzi, başqa sözlə DOST mərkəzinin istifadəyə verilməsi planlaşdırılır. DOST mərkəzi ilkin olaraq pilot layihə kimi Bakının Yasamal rayonunda istifadəyə veriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıbov bildirib ki, artıq mərkəzin inzibati binası inşa olunub, ilk mərkəz Yasamal və Səbail rayonunun sakinlərinə xidmət göstərəcək. İlk mərkəzdən sonra yeni ildə yeni mərkəzlərin yaradılması planlaşdırılır. Bununla bağlı yol xəritəsi artıq hazırdır. Yaxın 3 il ərzində Bakı şəhərində 5 mərkəzin, regionlarda isə 30-a qədər mərkəzin açılması planlaşdırılır. 124 xidmət təqdim ediləcək. Bu xidmətlər əmək, məşğulluq, sosial müdafiə, pensiya təyinatı, sosial müavinətlər, ünvanlı dövlət sosial yardımı, əlilliyin qiymətləndirilməsi, əlilliyin təyini və digər bu kimi xidmətlər əhatə olunacaq. DOST agentliyi və mərkəzləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin fəaliyyət istiqamətlərində mövcud olan boşluqların aradan qaldırılması, bu sahədə şəffaflığın və əhalinin sosial müdafiəsinin daha etibarlı təmin olunması məqsədi ilə yaradılır. Burada asan xidmət modelində artıq bir neçə ildir uğurla tətbiq olunan könüllülərdən ibarət gənc DOST proqramı icra olunacaq. Bundan başqa DOST mərkəzləri vətəndaşlara səyyar formada da xidmət göstərəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmət göstərdiyi kontingent həssas əhali qruplardır. Onların sırasında əlillər xüsusi yer tutur və fiziki məhdudiyyətli insanların hansısa bir mərkəzə gəlişinin çətinliyi olarsa, artıq səyyar DOST fəaliyyətə keçəcək və səyyar DOST qrupları vətəndaşın ünvanına, yaşadığı ünvana gedərək onların sosial təminat və sosial müdafiə ilə bağlı hüquqlarını təqdim edəcəklər. DOST mərkəzlərində həmçinin işə götürənlərə və muzlu işçilərə metodiki köməklik göstəriləcək. Bununla yanaşı, əmək müqaviləsi bildirişlərinin qeydiyyata alınması və bu barədə işə götürənə və işçilərə məlumatın verilməsi DOST mərkəzlərinin xidmətləri sırasına daxildir. Mərkəzlərdə əməyin mühafizəsi tələblərinə uyğunluğunu təyin edən sertifikat pasportların təqdim olunması da həyata keçiriləcək. Metodiki köməklinin məqsədi əmək qanunvericiliyinin tələblərini izah etməkdir. Əmək qanunvericiliyində olan maddələri, müddəaları anlaşılıqlı şəkildə insanların başa düşdüyü dildə təqdim edərək onlara öz hüquqları barədə maarifləndirmə xarakteri təlimlər keçiriləcək. Bu da DOST mərkəzlərinin təqdim edəcəyi 124 xidmətlərdən bir neçəsidir. İndi DOST mərkəzlərində fəaliyyət göstərəcək əməkdaşlara vətəndaşlarla nəzakətli davranış qaydaları və digər məsələlərlə bağlı təlimlər keçirilir. Layihənin icrası üçün müxtəlif istiqamətlər üzrə həm özəl, həm də dövlət sektorundan mütəxəssislər cəlb olunub, beynəlxalq təcrübə öyrənilib. DOST-un brend kitabı, elektron formada xidmət üzrə pasport nümunəsi və s. hazırlanıb. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dayanıqlı və Operativ Sosial Təminat Agentliyi, Publik Hüquqi Şəxs və DOST mərkəzləri Prezident İlham Əliyevin fərmanına əsasən yaradılır. İdeyası Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevaya məxsus olan DOST mərkəzlərində 124 xidmət bir pəncərə prinsipi əsasında həyata keçiriləcək. Prezident İlham Əliyev Nazirlər Kabinetinin son iclasında DOST mərkəzlərini sosial sahədə asan xidmətin analoqu adlandırmışdı. Dövlət başçısı ölkədə ciddi sosial islahatların aparıldığını və yaxın gələcəkdə vətəndaşların müsbət dəyişiklikləri görəcəklərini vurğulamışdı. Vəfa Şəhlayı, Gülnar Əzizova, İlkin Mehdiyev, CBC.